Çox gözəl bir həyət evi çəkib təqdim edirəm sizə. Hündür quru ərazidə qəti nəmişlik olan ərazi deyil, pürüz kürsülüdür. Həyət evi 4 otaqdan ibarət, tam mülkiyyət kupça, həm torpaq, həm ev mülkiyyət kupçadır. Yerləşir Xırdalan şəhərində 119 marşrutunun yaxınlığında Avropa qapıları adlanan ərazidə. Daxil olaq evin içərisinə. Birinci mərtəbədə qonaq otağı, mətbəx, sanuzel, ikinci mərtəbədə 3 yataq otağı və bir sanuzel mövcuddur. Giriş koridor hissəsi, bu hissədə qonaq otağıdır. Qiymət təyin olunub 105 min manat. İstilik sistemi kombi, kombi radiatorlar hazır vəziyyətdə, mətbəx mebeli gördünüz, quraşdırılıb. İndi qalxaq ikinci mərtəbə ilə tanış olaq. İkinci mərtəbədə dediyim kimi 3 yataq otağı və bir sanuzel mövcuddur. Pəncərələrinin qarşısı açıqdır, heç bir pəncərə divara baxmır. Bu hissədə bir yataq otağı. Burada yerləşir böyük bir yataq otağı. Qiymət barədə əlaqə saxlayıb məlumat ala bilərsiniz. Qiymətdə endirim olacaq. Ancaq evə baxdıqdan sonra xahiş edirəm telefonda qiymət davası etməyin. Sağ olun.